Bu dəfə 5-ci elementimiz İsveçin Azərbaycanda işlər üzrə vəkili Thomas Donnerstadt olacaq. Welcome to our studio. Qonağımızın fikrini öyrənib. Мы очень рады, что мы сюда приехали. Нəyi sevdiyini soruşduq. Очень любим ковры, азербайджанские ковры. Bəzi sirlərin üstünü açıb. Nə? Heç. Nə? Yox, heç nə. Vətənini necə tanıdığımızı anlatdıq. Thomas bəy, incimin məndən, amma Hüsniyə Stokholmu İsveçi sizdən yaxşı tanıyır. 23 dekabr, saat 23-də. Azərbaycan xalqının Yeni ilini təbrik edirəm. ATV-nin 5-ci elementində. Baş sponsor Nirrin Sağlamlıq və Gözəllik Mərkəzi. Sponsor